İmanın güzelliği, iman neden başlanır ve hara gedir çıxır? İman başlanır Peygamberin xəbərlərini, gətirdiyi xəbəri eşitməkdən, iman eşitməkdən başlanır. Eşidirsən. Çünki Peygamber elə xəbərlər gətirir ki, o xəbəri eşitmək də gözəldir. Xəbərin bir şey, o elə həqiqətlərdən danışır ki, onun xəbəri də gözəldir. Xəbərlərin özü də gözəldir. Az xəbər deyil ha, Allah var. Ölüm yoxdur. Aləmin padşahı var xəbərlərdir. Azdır. Bu xəbər insanı məst eləyir. Məst eləyən xəbərdir. Sədidən bir iki misra deyim. Görüm tərcümə eləyə bilib, izah eləyə bilsəm, yaxşı olardı. İrfan şairlərdir də bunlar. Deyir ki, mən Xodey Saqi, əzin şov ki, darəm məstəm. Saqiyə müraciət edir. Saqi kimə deyirlər? Şərab verənə, şərab paylayana saqi deyirlər. Amma irfani şeirlərdə şərab o şərabdan deyil. Onsuz da, o, mənim adım şeydir, bir dəfə dedi ki, gömrükdən keçirdiyi bir nəfər dedi ki, səndən xoşumuz gəlir, sən biz içkiçənlərin tərəfindəsən. Dedim, nə? Dedi ki, demirsən ki, ibadət edib özündən razı olmaqdansa içkisi özü qıramaq daha yaxşıdır. Dedim, demirəm, içki halaldır. İçki halal deyir, içki haram deyil, lan eləyirəm buradan. Amma ki, deyirəm, yəni, içki içib günah eləyib özü qınayan bir gün düzələr inşallah, amma ibadət edib özündən razı olan azma ehtimalı çoxdur. Bu da şeirlər irfani qəzəldir. Deyir, ey saqi, mən xod ey saqi, əzin şov ki darəm məstəm. Deyir ki, bu şövq ki məndə var, mən o şövqdən məst olmuşam, saqiyə deyir. İçməmiş sərxoşam. Bu şövq nəyin şövqdir insanın daxilində? Əvvəla sual verirəm, fəlsəfi sualdır. İnsan özü özündə şövq yaradır. Fəlsəfi baxımdan bu qeyri-mümkündür. Bir şey ki, məndə yoxdur, mən onu yarada bilmərəm. Fəlsəfə deyir ki, bir şey yoxluqdan var etmək yoxdur. Yoxluqdan insan. Şövq məndə yoxdursa, mən onu xəlq edə bilmərəm. Yoxdur, yoxdur. Yoxdur, yoxu var edə bilmərəm. Bu fəlsəfi qaydadır. Deməli, mən şövqlə doğulmuşam artıq. Sədinin dərinliyinə bax. Bunlar elə belə sözlər deyil. Mən şövqlə doğulmuşam artıq. Şövqlə doğulmuşam. Yaradılışdan bu şövq məndəndir. Nəyin şövqidir? Sanki ruhun əhd aləmində. Ələstu bi rabbikum qalu bəla. Soruşur Allah, Rəbbiniz mənəm, mən deyiləm mi? Deyirlər, bəli. Bax, mən bunun məstiyindəyəm. Mən bunun məstiyindəyəm. Bu xəbər məni məst eləyib. Ki, mənim Rəbbim var. Məni yaradan var. Mən həmşəliyəm. Bu məni məst eləyib. Ondan sonra deyir ki, Tobe yek cür ey digər bebəri əz dəstəm. Deyir, bir dənə də sən mənim qədəhəmə bir qurtum da töksün, daha heç, onsuz da məst idim, bundan da nuş eləsəm, daha ayaqdan düşəcəm, heç nə. Heç nə. Yəni, mən artıq varam deyə məstəm və sən mənə lütf eləsən, yenə də məhəbbət göstərsən, daha heç nə. Bu, huşyarlıq məst idi. Bir var adam içir, uzanır orada, ağlını itirir, daşla onun fərqi yoxdur. Bir də var ki, ağlı o qədər açılır, ağlın, zəkanın məstiyi başqa məstiyi olur. Bu, başqa cür xumarlandırır. Bundan danışır. Yəni, sən mənə məhəbbət göstərdicə, mən tamam əriyib yox olacam. Peyğəmbərlərin gətirdiyi xəbəri eşitmək özü böyük bir zövqdür. Hani nəbəil azim, böyük xəbər gətirir Peyğəmbər. Əbədiyyət xəbəri, qiyamət xəbəri. Bu xəbəri insanlar ləzzətini datsa, bütün şərabxanalar bağlanar, bütün barlar bağlanar. İnsan o şeylərlə əyləncə axtarmaz, ləzzətə ehtiyacı olmaz o cür ləzzətlərə. Çünki bu xəbər özü çox ləzzətli xəbərdir. Çox ləzzətlidir, çox xoş bir xəbərdir. İnsanın ehtiyacı qalmaz başqa şeylərə.
Çox şad xəbər gətirib insana. İza və qətil vaqi'a. Qiyamətin olacağı, qopacağı zaman sonra bir sözünə qətiyyətlə deyir. Leysəli və qətiha kəzibə. Onun baş verəcəyinə heç bir şübhə yoxdur. Heç kəs onu dana bilməz. Varlığı inkar edilə bilməz. Baharı misal çəkir Allah. Deyir, görürsünüz, ağaclar quruyur. Biz yağış yağdırırıq və baharda, yazda dirildirik. Görürsünüz, qiyamətin dirilməyi də belədir. Qiyamət baharı var. Bu az xəbərlər deyil, valla. Bunu eşitmək belə ləzzət eləyir. Bunu eşitmək ləzzət eləyir. Bu hələ xəbəridir, belə ləzzətlidir. Əvvəl eşitməkdir. Eşitmək də böyükdür, çox eşitmir. Peyğəmbər deyir, eşitmir. Eşitmir, qulağı eşitmir. Çox səslər var, eşitmir. Eşitmək özü bir işdir. Birinci mərhələsidir imanın və ləzzətli mərhələsidir. Rabbena innana səmi'na munadiyən yunadilil iman. Rəbbimiz, ey bizim Allahımız, biz carçının səsini eşitdik ki, bizi imana çağırır. Ən aminu bi rabbikum. Bu dəvətin mahiyyəti budur ki, Rəbbinizə iman gətirin. Fə amənna və iman gətirdi. Eşidib iman gətirdi. Eşitdi iman gətirdi. Səmi'na və ətə'na. Eşitdi və tabi olduq. İtayət elədik. Xəbəri möhtəşəmdir. Allah xəbəri gətirib. Peyğəmbər məst eləyir adamı. Əbədiyyət xəbəri gətirib. Əllamə Təbətəbai deyir, dərsdə dayanırdı, birdən deyirdi ki, fəlsəfi bəhsin içində birdən dayanırdı, deyir, dostlar, xəbəriniz var. Biz bir aləmə köçəcək. Sonra deyir, var olduqca həstim ki, həstim, həstim ki, həstim. Danışdıqca özü də məst olur, deyir. Həm olduqca olacaq, olduqca olacaq, dərsin içində deyir, birdən gəlirdi ona o hal. Bu möhtəşəm bir xəbərdir. İman dastanı, iman hekayəsi belə başlanır. Ən möhtəşəm dastan iman dastanıdır və belə başlanır. Biri vardı, biri yox idi, Allahdan başqa heç nə yox idi. Başlanğıcı belədir. Başlanğıcı belədir. Bununla həyat dastanı başlasa, həyat çox hərarətli olar. Peyğəmbərlərə deyir, get xəbər çatdır. Qul innəmə ənə bəşərum mislukum yuha iləyyə. Deyir, denən ki, mən də sizin kimi bir insanam. Amma mənə vəh gəlir. Ənnəmə ilahukum ilahum vahid. Xəbər budur ki, sizin Rəbbiniz tək olan Allahdır. Yeganənizdir. Tək olan Allahdır. Bununla da bitmir. Fəmən kənə yərcu liqa ərəbbi. Siz hələ onunla görüşə də biləcəksiniz. Kim deyir, ümid eləyir onunla görüşməyə, fəl yəməl əmələn salixən, xeyir işlər görsün. Xeyir işlər görsün. Və lə yüşrik bi ibadəti rəbbihi əxədə. Və onun ibadətində heç kəs şərik qoşmasın. Birbaşa ona ibadət eləsin. Bax, bu görüş haqqında bugün icazə verin, danışaq. Bu görüş haqqında danışaq və siz ləzzət alın və ləzzət də sizi vadar eləsin, bizi vadar eləsin. Onun sorağına çıxaq. İman dastanı belə başlanır. Əvvəl xəbəri qulağa çatır. Amma düzgün qulaq açsan xəbəri belə möhtəşəmdir. Xəbəri belə insanı məst eləyir. Qulağım eşitdi, məst oldum. Ha? İndi, bax bunun üzərində dayanın, xahiş edirəm. İndi görmək istəyirəm, gözümlə görmək istəyirəm. Biz bunun üçün dünyaya gəlmişik ki, peyğəmbərlərin gətirdiyi xəbəri görək, sonra öləyik. Qoy deyəsiniz ki, bu böyük iddiadır, filandır. Valla zaman çatıb ki, artıq da böyük şeylərdən danışaq. Böyük şeylər deyil, əslində, yaradılışın fəlsəfəsidir. Həzrət İbrahim dedi ki, görmək istəyirəm ilahi. Görmək istəyirəm. Allah dedi, məyər inanmamsan, dedi, liyyətmə innə qəlbi. Qəlbimin aram olmağı üçün istəyirəm. Qəlbimin sakit, aram olmağı üçün istəyirəm. Allah da göstərdi. Mən Qurandan danışıram sizə. Və kəzalikə nuri İbrahimə mələkutə səmavati vəl ərz. Biz İbrahimə göylərin və yerin pərdə arxasını göstərdi, qeybi göstərdi və liyəkunə minəl muqinin ki, o yəqin əhlindən olsun. Yəqin nədir? Yəni gözü ilə görsün. Vəbud rəbbəkə hətta yətiyəkəl yəqin. Quran deyir ki, o qədər bəndə ol ki, axır ki, pərdəni çəksin, görüşəsən Allahla.
Biz bu görüş üçün yaranmışıq. Qiyamətdə yox ha, dünyada. Dünyada görüşək. Bunun üçün gəlmişik. Eşitmisən, deyənməyəsən. Deyəsən ki, bu Allah ki deyirlər, mələklər deyirlər, ahirət. Görmək istəyirəm mən onu. Mən yaradanımı görmək istəyirəm. Haqqımdır mənim. O da deyir, bərəkəllah. Gəl göstərim sənə. Yol nədir? Bu içimizdə olan bu lənətə gəlmiş təkəbbürü ayağımızın altında o qədər əzək, əzək çəkilsin axır bu hicab. Görüş baş tutsun. Görüş baş tutsun. Pərdələr çəkilsin, göstərsin özünü. Allah qeybdən səsi gəlir, o aləmdən danışır ki, tamah salsın ürəyimizə. Bu tamahkarlıq yaxşı tamahkarlıqdır. Allah deyir, dəyərsiz şeylərə tamah salma, amma mənə tamah sal. Yaxşı tamahdır bu.